ve keklik. Bir keklik dağ başında oxuyordu. Tülkü onun səsini işitib yanına gəldi, dedi. Ay keklik, sən ki belə gözəl quşsan, belə gözəl səsin var, elə hər zaman oxuyursan, bəs sən heç yuxlayıb yatmırsan? Keklik dedi, niyə yatmıram, əlbəttə ki yatıram. Tülkü dedi, indiki belədir, bir mənə göstər görün, necə yatırsan? Keklik yatmağını tülküyə göstərmək üçün gözlərini yumdu. Tülkü cəld atılıb onu tutdu. Keklik gördü ki, tülkü onu aldadırmış. Axmaqlıq elib onun hiləsinə inanıb. Başını tülkünün ağzından çıxarıb dedi. Ay tülkü baba, sən ki belə bacarıqlı və belə asanlıqla ovunu tutursan, sən heç yeyəndə Allaha şükür eləyirsən? Tülkü cavab verdi. Necə eləmirəm? Əlbəttə ki eləyirəm. Keklik dedi. İndi tutaq ki, sən məni yemisən. Bir Allaha şükür elə görüm, necə eləyirsən? Tülkü ağzını açdı ki, şükür eləsin. Keklik bir anda pırr eləyib uçub qondu bir qayanın üstünə. Tülkü vəziyyəti belə görüb dedi. Keklik qardaş, sən ki mənim ağzımdan qurtuldun, get. Amma lənət olsun o adama ki, ovunu yeməmiş, Allaha şükür eləyir. Keklik cavabında dedi, yaxşı deyirsən tülkü baba, o adama da lənət olsun ki, yuxusu gəlməmiş, gözlərini yumub yatmaq istəyir.